Salam değerli izləyicilər, zəhmət olmasa kanala abunə olun, videonu bəyənin. Bugün sizə oxuduğum kitablardan birindən seçmə faydalı sözləri sadalayacağım. 1. Maddi inkişaf mənəvi inkişafla birlikdə olduğu zaman tamdır. Qanadlarından biri zədəli olan quş göylərdə çox qala bilmədiyi kimi, tək tərəfli inkişaf edən insanların da uğur yolunda natamamlığı qaçınılmazdır. 2. İtirmək demək, itirdiyin şeydən sənə heç bir fayda gələ bilməyəcəyi deməkdir. 3. Üzərinə gələn problemlərə qarşı arxasını çevirib qaçanlar deyil, problemləri ayaqları altında əzənlər uğur qazanır. 4. Təslim olmaq, məğlubiyyətə boyun əymək deməkdir. Yaşamaq isə məğlubiyyəti qalibiyyətə çevirməkdir. Hər məğlubiyyət bir qalibiyyətin başlanğıcıdır. Bu dünyada uğur qazananlar təslim olmayanlardır. 5. Duyğular düşüncələrə, düşüncələr isə davranışa çevrilir. 6. Özünə uyğun olmayan yolda yürümək səni yorar və yarı yolda buraxar. 7. Bir işdə uğur qazanmağın əsas səbəblərindən biri də işdən tez soyuyub yarıda buraxmamaqdır. İnsan gördüyü işdən o zaman soyuyar ki, həmin işin nəticəsi gecikər. 8. Məhrumiyyətlər içərisində sevdiyin insanlarla yaşamaq, bolluqlar içərisində sevmədiyin insanlarla yaşamaqdan daha maraqlıdır. 9. Həyalındakı keçmiş yaşamın hadisələri səni yaşadığın real hadisələrdən daha çox xoşbəxt edə bilirsə, real yaşadıkların həyalındakılardan dəyərsizdir deməkdir. 10. Hər şeyin sadəcə həzzdən ibarət olduğunu düşünüb yaşayanlar əslində anormal davranışlara imza atanlardır. 11. Həyat velosipedin üzərində yıxılmamaq üçün tarazlığı qorumaqdır. 12. İnsanın beynində özü üçün qoyduğu maneələr dünyada qarşısına çəkilən sədlərdən və başqalarının ona qarşı etdiyi pisliklərdən daha zərərlidir. 13. Bir şeyin dəyəri ona duyulan ehtiyacla ölçülür. Və nəhayət sonuncu 14. Həyatınızda yeni bir səhifə açmaq istəyirsənsə, nəyi, nə üçün, necə edəcəyinə diqqət et.